Bilsən nə yadıma düşdü? Bu sən Mercedes deyirsən, mən o Paz avtobuslar var idi Sovet vaxtı. Deməli bizim bizim Gəncədə yaşayan vaxtlarımız idi. Deməli papa ilə gedirik Corana şey almağa, Cross almağa. Ora oftovo yeridir. Gəncə ilə Coranın arasında hardasa bir 70-80 kilometr ucuzdur da məsafədir. Gedirik ora avtobusdan. Bizdə oturmuşuq 5 ulduzda. Avtobusun ən arxasında 5 ulduz var. Orada oturmuşuq. İndi papa çox qonşuları tanımır da. Həyat evidir. Təzə qonşular zatlar olanda hələ tanıya bilmir. Hə, mən tanıyıram da. Tanıyıram ki, təzə qonşular gəlib, köçüblər, belə eləyiblər. Avtobus oturanda bir də gördüm, bir də təzə qonşumuz da xanım idi, orta yaşlı arvad idi. Avtobusa minəndə dedim, aha qonşumuz. Dedim, papa, bu bizim qonşumuzdur. Papa dedi, neyim qonşuda, ev yoxdur, yol gedirik. Hə, qonşu da istədim ki, mənə baxsın, deyəm ki, salam, necəsin, xala, nə var, nə yox. Gördüm, baxmadı, heç mən də heç fikir vermədim. Bir də gördüm, oğlu da gəldi, oğlunu da tanıyıram. Oğlu bir dənə meşoq idi, yekə meşoq. Torbanı qoydu ortaya, meşoğu deyətdə, ya torba. Belə yekə meşoğu qoydu ortaya, kənd meşoqları olayıb, kartof sat doldurlar. Onu qoydu ortaya, hə, o, bu arvaq qayıtı ki, hə, qurban olma, Aziya, ged evə, ged evə, mən də gəlirəm, ged evə, ged. Evdə yemək sat var, ged evə, qadananım, ged evə. Hə, yaxşı, gedirəm, mayma, dedi, ged, ged, ged evə. Deməli, ay, ima, kəndədə elə söz var, ay, ima, nə qayıtsan, Avtobus tərpəndi gedirik. Sən demə, həmişə də bu avtovazqaldan çıxandan sonra Gəncənin qırağında bir yer var, orada da dayanır avtobus. Oradan da 2-3 klient olanda götürür. Ora çatanda arvad deyir ki, ay şofer, qurban alım, qadan alım, ay şofer, başına dönüm. Burada saxla, mən bir dənə, bu binadan bir dənə 5 var, onu götürüb gəlirəm, torbam da buradadır, gəlirəm. Ha, bir də olur da, indi kənd adamları deyir, yəqin Corana zada gedirlər. Biz də yol üstü düşüb Corandan krosun alacaqdır. Dedi, yaxşı. Araba düşdü, getdi, indi oradan minən mindi, düşən düşdü, nəysə, o minənlər hələ minə, hələ düşən yoxdur, bu gedib rayona çatmaq. Aya, indi arvadı gözləyirik, 10 dəqiqə, 10 dəqiqə oldu, 15 dəqiqə, 15 dəqiqə oldu, 1 saat, yarım saat. Aya, bunları gözləyir, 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 elə şey, sərnişin oldu, bezdi, düşdü, getdi, başqa avtobusa mindi. Eləsi var, taksi saxladı, 1 manatlıq, 2 manatlıq taksilərlə getdi, elədi. Ay, arvaq gəlib çıxmır, indi avtobusun içindəki adam, ay qardaş, sür gedək də, deyir, nətər gedim, bunun torbası buradadır, mən hara gedim, torba var burada. Və o elə inandırıcı olmasaydı, bu torbasını burada qoymazdı. Bir saat yarımdan sonra bir dən şofer çöndü dala, dedi ki, bir dən onun torbasını aç görüm. Sərnişindən biri gəldi, torbanı açdı, içində nə görsək yaxşıdır? İt. Sən də varmadın, it azdırmaq edin. Ay, iti azdırmaq istəyən, ged ayrı yerdə azdırda. Hə, Qoşqar, mən indi Kürdaxanda qalıram da, bilirsən. Bizdə də avtobus dedi, avtobus teması məndə çoxdur da, özüm bilirsən. Demək, belə böyük avtobusdur, 2 dənə qapısı var da. O, elə bil ki, o qədər işlənib ki, avtobus ikisindən kras qalıblar, hələ də işləyir də, avtobus sıradan çıxıb, hələ də işləyir, ay, təzə şeylər aldılar, avtobuslar gəldi, hələ bu avtobus gedir, mən orada köçəndən həmən avtobus hələ də işləyir, 11 ildir mən orada yaşayıram, məndən də qabaq boşum avtobus, demək bu avtobus gələndə uzaqdan, belə yerlənə gəlir, padış qalacaq, bir dəfə də gəldi avtobus astanovqada, Məhəmmədi var da, Məhəmmədin astanovqasında pıs maşin yatdı, aya paluşqalar yatdı, indi şofer belə eləyib. Hə, düşün görək, Azərbaycanın mərd oğulları, Vandamı, Şvasnegr, aya düşün görək, düşün. Öyə durum, o düşün dədir, indi düşmüşəm. Hə, belə eləyib. Qardaşım sən, bir dənə şey xaiş eləyim səndən, dədirəm, həyir. Bu avtobusun altında bir dənə qırçok var, qırçok, avtobusun altında, o çıxıb, bir dənə qərdəşim sən, düşün onu qırçok, ala mən qırçok taxanam. Bu avtobusda temalar çoxdur, demək bir dəvə də gedirik, isti, bir sən day, qoşqa necə deyimək sənə, göydən od yağır da, od. Qırqovran aydın. Avtobusda Əzbəyovdan, Koroğludan da, yəni, baba elə gəlir, bir sən dayın. Nəysə bu, bir dənə də arvad, indi gedirik bu açıqlıq yerdə baxışım da, yəni bina yox, bir şey yox, Məhəmmədi biraz açıqlayır.
Bir tane de arvat mindi avtobusa. Uy, işinden partladık. Uy, uy bu ne de? Dəsmalları da doluyor, böyle böyle. Özde böyle böyle silleri dəsmalı. Bu da soğu böyle böyle silleri. Təsəvvür elə. Uy, işinden partladık. İndi kent adamıdır, indi maşında avtobusa sürən kent yok. Böyle böyle yani. İndi aradı bu dəsmalı götürür, böyle böyle eləyir. Salır boyunda, indi gelir de. Avtobus diye ki avtobusda. İndi arvat, uy, ay şoför, hayf diyorum o kırmızı avtobuslar, o bak pustu neydi ondan, ha, hayf diyorum onlar, kanser içtir, içeri pust kim olur, indi şoför de böyle, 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 bakır buna, böyle bak, bakır bana, gedir de pust, hayf diyorum arvat da bir demir, iki demir, bir demir, bunun mazgılarını karabilirler, hayf diyorum, ay şoför niye kanseriniz yoktu avtobusda, bu böyle, pul kazandı. Avtobusda bir böyle adam var. Niye heresinden 30 kapıya yıksan? Kansiyonir. Nedir bu kansiyonir alıp koymursunuz? Biz de seherinde gidek de. Biz de bir adam. Biz de bir güne çıkak. Öyle böyle. Ay bacı. Ay bacı. Narahat olma da. Ben öyle taştım kaldım. Bu ne konuşur ha? Narahat olma nedir? Narahat olma demişim. Kansiyonir sabah getireceğiyle. Avtobusu. Diyorum. Ben öyle. Bakıram diyorum. Bu avtobusun kansiyonirini yok. Bu köylü avtobusdu, uzun avtobusdu. Karusun bir variantı. Kanseri bırakılmıyor. İstihsalda kanseri yoktu. Aradan gelmez. Böyle. Bazı narahat olma. Getireceğiler kanseri. Narahat olma. Demişim getireceğiler. Buradan düşeceğim. Şlankı da düşeceğim. Ürümü cırcırtayım aratılmışım da. Ha. Dünceli, hayf diyorum, ay şoför, hey istedim partiyelik, ölü istedim beni. Bacı, bir daha məsləhət almaq istedim, ben kanserini sabah getireceğim, bu senden məsləhət almaq istedim ha, yani bir daha mənə deyim, hey, işdirim, işdirim. Ben bilmem kanserini buradan koyum, yoksa buradan koyum. Elə bir evə koyulur. Ay, elə bir evə kanserini koyum. Ay şoför, beni haradan bile buradan koyum. Yok, böyle görürüm, yaxşı məsləhət verensem, ben yani kanserini buradan koyum, yoksa buradan koyum. Da inanırım Qoşkar, da yıxılmışam gülməkdən. Ben de diyanmışam qabağda, böyle elə. Aktiyorsan yaz dalada tema. Temada belə. Harada bizi görəndə deyil, yaz da. Sıx efirdə dinən, əliyə dinən, deyirəm, hə, yaxşı. Böyle, ha. Gəl iki gün yanında işte, neler görəcən, eysən, neler görəcən. Hə, hayf diyorum, şəhərə gedirəm, ilə səhərində, heç, mən taksiyə bilmirəm nə vaxtandır. O, bu kubus, hayf diyorum, kontinir de buz kimi işdir. Böyle, bacı, mən dedim də, ola bilsin, mən olmayayım buzmen. Mənim naparlikim olur. Amma 100% kontinir, prosto mən səndən bir də məsləhət almaq istəyirəm. Bu kontineri bura vururum, yoxsa da inandım sənə, Qoşkar, hayf. Yani bu avtobus mövzusu bitmir də. Gəncədə avtobusa minmiş, o sən deyən avtobuslar var. Sən də mən başıma durdum. Demək biri də minib bəciklə minib bu könüllülər var, könüllülər. Hə. Məsələn bu düşdü belə. A, pim pim pim. A. Pul nəs vermirsən? O da belə. Mən könüllüyəm belə. Ala könüllü sən get Qarabağa da. İndi, şov verə deyilər, ala könülüzə get qaba, könüllü, mənə pulumu, axşam planı verməliyəm, ay, daylazan, day, nə bilmi Qoşkar. O avtobusda şov verən dildən iti olaq, onlara 73-cü millət deyirlər, onlar, ey, gündə nə qədər adam görürlər. Bu avtobusun basa-bas vaxtıdır. Arvat da sən deyən kimi bir arvat deyinir. Ha bu nədir? Basa basdır. Bu nə belədir? Bu nə belədir? Şoför də acıqlı-acıqlı sürüş hisslənibdir. Birdən belədir ki, yenə şoför saxladı adam götürməyə. Arvat qayıdı ki, ay qardaş, bəsdir da elə bir kartoşka götürürsən, elə bir torbaya kartoşka yığırsan. Bəsdir da az adam yığ da bura. O da be, bibi, sən yerdə 30 qəpik görəndə götürmürsən. Gör insanı nə? Deyir, mən də insanları 30 qəpik kimi görürəm də. Deyir, mən götürürəm, ev götürürəm, ancaq mən kisəmə uyğun götürürəm. Sən qəşək, arvat da qəşək adlet verdi də. Mən bibi demişəm, mənim bir dənə bibim var. Deməli, bibim nə tər adamdır? Elmir, mənim 5 bibim var, bu bibinin adı Firuzə. Bütün bibilərə, bibi, bibi, can, bibi. Bu bibim var, buna biz pullu bibi deyirik. Çətin bibi deyirik, pullu bibi deyirik, çətin bibi deyirik, buna biz bərk bibi deyirik. Bundan pul çıxartmaq elə bir təsəlləyən, özü də kök arvaqdır, qara bənizdir, qara bənizdir.
Ha, ne var ya bu? Bu hardan çıxdı? Deyirəm ki, yox, bir dəqiqə deyəm. Deyirəm elə bir ki, səhər-səhər 4 dənə yumurta qaynadırsan, təsadüfən birinə içinə kənd yumurtası. Nerede bu yazılmışdı Zümrüt? Bizim qırmıyor Zümrüt xanıma təşəkkürlər. Kənd yumurtası. Həm də aktrisamızdır. Hə, deməli nə səhərdir? Bu bibimin, mən o birisi bibim uşaqları, mənim bibimə lağlağı kimi bilsən nə deyilədir, o zita və citada combul arvad var, o lağcıyır, o arvad olu bilər, arvadır. Azı mənim bibimdə combul arvadır, xarakter bilsən nədir? Deməli, bu bibim hər şeyə danışan adamdır da, başa düşsən, əli də bəhtdir da, başa düşsən, buna gah pullu bibi deyirik, buna bilir ki pul var da, dollar bibi deyirik, nə bilim, ondan pul çıxartmaq elə bir, nətər deyilmək, hansısa Nemes bankından pul çıxartmaq. Qoşqa, sən danışırsan, inansan, mən təsəvvür edirəm, mən elə adam çox görmüşəm. O birisi biblərim üzü yumuşaqdır. Deməli, bu biblərim yığışar bir gün, bir molla yanına, molla deyəndə cadugar yanına gedər də, cadugar. Cadugar yanına gediblər, falçı yanına gediblər. Falçı mənim o birinci bibim var, bu ikinci bibimdir. Firuzədir, pürzə deyirik. Bu falçı mənim birinci bibimə baxanda deyib ki, sən çox simiz adamsan, sən çox bərk adamsan, haqqını elə deyil, birinci bibim çox ürək yumuşaq adamdır. Sən çox simiz adamsan, sən əli bərk adamsan, sən demagoqsan, nə. Buna bibim də heç nə deyilmir. Çölə çıxanda bibim qayıdır ki, bu məni pürzə ilə səhv salıb. Bu mənə pürzə ilə səhv salıb. Pürzə bibi deyirik də. İndi təsəvvürünə gətir, bu çətin bibimin iki oğlu var, iki oğlu. Böyüğünün adı Rahiddir, kiçinin adı Ruslandır. Mən elə olurdu ki, işsat olmayanda gedirim onların yanına. Onlar yaxşı sənətkardırlar da, evi pazlamaq götürüb işləyirlər, kafir, özdə qoçaqdırlar, işləyirlər. Bu qoçaqlıqları işləməkləri mənim bibimin qorxusudur, başa düşsən. Ki bunlar bir evə çörək aparmazlar, evdə çörək olmayacaq, başa düşsən, elə nemiz kimi işlərdir adamı. Evdə hər şeyə fikir verəndir ki, işləməsəniz çörək yoxdur, işləməsəniz yemək yoxdur, niyə tez gəldiniz işlər, niyə tez... Qardaş, deməli biz səhər-səhər gec dururduq, mən bibim cildə qalırdım ki, səhər gedirdim, müəyyən vaxtı o sezon olmayan ayları gedib işləyirdim. Bunların yanında iki qardaş ikisi də işləyirdim, mən də bunlara fəhləli yerirdim. O şəhəm ora-bura işlədik, səhər saat deməli 8 tamamda hamı durmalıdır. Birini də görür ki, biz dünən yorğun olmuşuq, dura bilmirik, qəsdən səhər 8-də tostoranla beynimiz getirir ki, o tostoran səsinə durduq ki, Lutçi, gedək işə, bu səsi işləyək, evdə problemdir. 8-də durmalıydıq, yarısında yemək yeməliydi, 9-un yarısında. 9 tamamda xəzəyinin yanında olmalıydıq. Bibimin yoldaşı da bizi maşından apardı, qoydu ustanın yanına. Ev yəsinin yanına qoydu, xəzəyinin yanında çıxıb gəlirdi. Biz başlayırdıq. Deməli, təsəllinə gətir, 6 bazar da biz işləməliydik. Novastrokaları götürmür də, Novastrokaları da icazı vermirlər ki, 6 bazar işləmək olmaz da. Biz 6 bazar səhsiz işləri görürdük. Deməli, bir dənə xəzəyinlə danışmışıq, adı Əli idi. Bu evi kiriyə götürüb, əslində öz evi buydu. Bu evi biz remont eləməli idi. Bu ev kirədədir də. Bu kirədə qalır ki, bizi gələk qapını açsa eləyə. Təsəvvürə gətir, biz səhər saat 9 tamamda qapını biz döyürdük ki, dur Əli, dur. O deyirdi ki, nə olur, heç olmasa 11-də gəlin, 12-də gəlin. Bütün biz Əlini, xəzəyini biz durğuzurdu ki, dur. Nə danışsan, sən evdəkini görməm səni. Evdəkini başa salmaq olar ki, işləməyək. Elə oldu ki, o qədər bundan işlədik. Təsəvvürə gətir, bir gündə Əlinin evində işləyən momentimizdir. Getdik Əlinin evinə. Əli yuxudan aldı ki, bir boğluya qayıt ki, Rahid, bir material almamışam, sabah gəlində. Ay, bizə bu söz demək olar, indi biz evə nətər gedək? Get çöldə qal, saat 6-dan tez evə girmək olmaz, hökmən işləməlisən. Aynı naraq-naraq talib dedik, Rahid böyük bir boğlu işini bildi. Böyük bir boğlu gəlib evə çatana yaxın, bir gündə həyat evində olur. Böyük bir boğlu tez qatdaladı ki, mən gedirəm, başqa işim var. İndi biz ikimiz imtihan vermək, əlimizdə də strument sat var. Gəldik, bizim də oturub evdə əyağımız aldı, belə qoyub, belə dünsülənib, kuna baxır da belə. Kuna baxdı, o gözləmir axı, biz saat 6-dan tez evə girmişik, gün orta saat 1-də evə girmişik. Qapı açıldı, bizim oğlunun əlində də, Ruslanın əlində də, çamadan zat belə, strumentlər də. Gəldi, qoydu, bizim belə baxdı. Bir dənə belirlər də, yəni evə tez gəlsin. Bib oğlu da cavabını verir. Bib oğlu da strumentləri qoydu belə. Nağaraq, evə gəlməyək, çövdək. Yəni düz deyir də, evə gəlmək mümkün deyil.
Təsəllini gətir, o bibim elə işlədir ki, o uşaqlar, nəvələr, hamı bibimi görəndə hamı işləyir ki, yarı bir cürək yiyəcək. Təsəllini gətir, biz 6-da evə gəlirdik. 6-da normal insan gəlir evə, dincəlməlidir. Bibim qonşudan bir iş tapıb. İnstrumentləri götürdük, ucun eləyirdik, gedirdik, qonşuda da işləri görürdük ki, gecə saat 12-də evə çatırdıq, leş düşürdük da, elə yatırdıq. O qədər bu çətin adamdır ki, deməli, nəvələri gedibdi, pişik tapıblar bir dənə, gətirib evdə saxlayır ki, ay nənə pişik var, ay nənə, bu da böyük oğlunun, böyük oğlunu daha çox istəyir, onun xətrinə dəymirdi. O biz uşaqların nəzərində nəvələri çox, buna, hə, birinin nəvəsini daha çox istəyir, deyir, mən oxşuyum, mən oxşuyum. Oğlum onun nəvəsinin xətirəsi üçün bu pişiyə volya verib. Niyə? Pişiyə yemək vermək lazımdır. Pişik də gələk işləməli. Oğlum elə oldu ki, pişikdir da, heyvandır da, gəlib. Bibim həmişə seriala baxanda hamı girir ortağa ki, bibim seriala bax. Evdə yiyə budur, oğlum. Bibim yoldaşı da Çunarızada marağı yoxdur. Pult bunun əlindədir. Kim o hara baxsa hamı ona baxmaq. Bibim Çunar baxdı. Bibim oğullarları bir dən nəyisə evdə problem oldu. Bu gün az işləyiblər. Onu başladı deyinməyə də. Uşaqlarınıza kim baxacaq? Ha, mən hardan dolandırım sizi? Niyə bu gün işləmişsiniz? Nəmdə bir dən pişiyə baxdı, pişik yazıdı, qıvrılıb yatıb da divanın üstündə. Pişiyi tutdu, çölə tulladı ki, bu niyə yatırıyor burada? Bu da gedir susal tutmalıdır. Sən də susandı deyil, bu niyə yatır, ey burada, bu niyə boşdur? Təzən yadı pişik deyil, bu boşa düşücü, mən niyə evdən boşa yadıram? Pişiyə də çörək vermir, ey, təzən yadı hamış deməli. Mən belə adam çox kim, sən danışırsan, mən... Sonra, deməli, bunlar olur da, bir məclis sad olanda, sonra olur da, Ramin deyil. Danış. Ramin, bağla qapını, açarı gətir, bağla qapını, açarı gətir. Hə, vəsio, hə, bu bibilərim, bir də görsən, olur da həmişə bacı qardaşlar bir yerə, ya xeyirdə, ya şəhərdə yığılanda başlayırlar öz xatirələrlə danışmağa. İndi bu bibimdən, o birisi bibilərim özləri də deyilir, kiçik bibim var idi, adı Afaqdır. Afaq bibim qayıdı ki, bu pürzə bizi öldürür deyək. Deyir, atamız gedirdi uzaq yerlərə işləməyə zada, pürzə deyirdi ki, yox. Bugün çörəyi az yiyin, atamız uzaqdadır, ekonomi eləyin. Biraz deyir, az qalırdı, pürüzə bizi öldürək acından. Bir moğlu qayıtı ki, ay xalası düşür, deyir, ay xala, hələ biz o zülmü çəkirəyik. Biz hələ o zülmdə idik. Hə, çəkirsən. Hə, salam əzizləyicilər. Mən yeni formatda maraqlı mövzular danışacam. Ona görə də abunə olun bizə. Abunə olun, aşağıda gördüyünüz səhifəmizə abunə olun, like edin, paylaşın. Sizdən asılıdır ki, biz yeni mövzular fikirləşək sizin üçün, yalnız tamaşaçılar üçün işləyək.